Ukrayna Prezidenti Vladimir Zelenski bildirib ki, onu devirmək üçün Maydan 3 əməliyyatı bu ilin sonunda baş tutmalıdı. Publika az xəbər verir ki, Zelenski bu barədə Zesan qəzetinə müsahibəsində deyib. Zelenski aydınlaşdırıb ki, güya bu əməliyyatı Rusiya xüsusi xidmət orqanları inkişaf etdirir. O, ölkədə Maydan 3-ün keçirilməsi ilə bağlı məlumatı Ukrayna kəşfiyyatı və digər tərəfdaşlarından alıb. Əməliyyat 2023-cü ilin sonuna qədər aparılmalıdır. Planın təfərrüatları bu anda müəyyən hadisələrdən asılı olaraq dəyişə bilər. Əsas məqsədin mənim fiziki olaraq aradan götürməyimdir, deyə Zelenski bildirib. Onun sözlərinə görə, bu əməliyyatda istənilən mövcud vasitələrdən istifadə olunacaq. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.